Salam magistrum, dəyərli tələbələri, hər vaxtınız xeyirli olsun. Bugün sizinlə model nömrə 1-in izahına baxacağıq. Model nömrə 1-imiz biraz digərlərinə görə daha gəlizdir. Ona görə vaxt itirmədən ilk sualımızın izahından başlayırıq. Yazılıb ki, verilənlər bazasının modelini göstərin. Biz verilənlər bazasının 4 dənə modelini öyrənmişdik. Bunlar hansılar idi? Gəlin birlikdə təkrarlayaq. Yarxik modeli idi. Yarxik model. Daha sonra biz öyrənmişdik sizlə şəbəkə modelini. Şəbəkə. Var idi obyekt yönlü model. Obyekt yönlü modelini demişdi ki, formada təsviri, hər hansısa bir təsviri yoxdur. Bir de var idi relyasiya modeli. Düzdür, relyasiya modeli. İndi bunlar arasından 4 tane model sadaladıq. 4 tane modeldən bir tane obyekt yönlülüğü çıxırıq ki, onun hər hansısa bir bu formada təsviri yoxdur. O zaman yerdə qalan A, B, C, D deməli bunlardan hər hansısa birinə uyğundur. Düzdür, ən rahat şəkildə C-ni görərsiniz, elə variantlardan çıxarsınız ki, bu relyasiya modelidir. Yəni, relyasiyaya uyğun olar C. Birə C-dirsə, variantların işləməyi də öyrənin. D variantında silin ki, siz açdırmasın. Və yaxud da A variantında silin ki, siz açdırmasın. Düzdür. Biri tapdıq. Başqa hər hansı relyasiya modelinə uyğun nəsə var? Yoxdur. O zaman deməli, yalnız birə nə uyğun olacaq? Bizdə C uyğun olacaq. Bunu da bilmiş olduq. Daha sonra qarmaqarışıqlığı görürsünüzsə D variantı. Rahat tapa biləcəyiniz cavablardan biridir. Qarmaqarışıqlıq var. Məsəl üçün, bu topun digər toplarla əlaqəsi var və yaxud da bu topun digər toplarla əlaqəsi var. Hamısının bir-birindən demək olar ki, əlaqəsi var. Biz bu tip modellərə nə demişik? Təbii ki, demişik şəbəkə modeli. Şəbəkə də hardadır? Buradadır. Şəbəkə də uyğundur. D. Düzdür. Şəbəkə də 3-dür. 3-ə yazırıq bir dənə. D. D başqa hər hansısa bir variant da varsa silə bilərsiniz. Məsəl üçün, D. Məsəl üçün, A variantında 3-dədir. Yenə uyğundur. Y variantında da 3-dədir, C variantında 3-dədir. Hər hansı bir variantı çıxa bilmirik. O zaman çoxlu vaxt itirmədən elə A ilə B-ni müqayisə eləmiş olaq. A-da baxın, hər hansı bir topu nəzərinizdə saxlayın. Bunu götürdük məsəl üçün. Düzdür? Əla. Bu topdan bir əlaqə bu tərəfə gedir, bir əlaqə də bu tərəfə gedir. İndi bunu biraz düzəltməyə çalışsam, bu topu lap yuxarıda çəkib, digərlərini də aşağıda çəksəm, görəcəksiniz ki, bu yarxıq modeli oxşuyur. Yəni sadəcə bir dənədən iki tanəsi törüyüb, bu formada onlar da törəyə-törəyə gedib. Düzdür? Bu olmasın, başqa bir olsun. Məsəl üçün bu olsun. Bunun törəmələri bu formada bu tərəfə doğru gedir. Bunun törəmələri bu tərəfə gedir. Burada hər hansı bir şəbəkədən söhbət gedə bilməz. Hansı model olacaq bu? Təbii ki, yarxıya modeli. Deməli, iyarxiya da uyğundur nə? A variantı. O zaman iyarxı 2-ni də tapırıq, 2-yə yazırıq nə? A variantı. 2A yazandan sonra, 2A yazandan sonra. Buradakı C variantı da gedir, Y variantı da gedir. Avtomatik olaraq qalırız A variantının içində. Düzdür. B. Deyək ki, B-ni tapa bilməmişdiniz. Bu formada variantı rahat şəkildə A variantı kimi çıxarda bilərdiniz. İndi B-də görürsünüz. B-də topların rəngləri də fərqlidir. Buradakılar bozdur, buradakılar ağdır. Bizdə şəbəkə modeli kimi təsvir oluna bilər. Misal, bu üçün eyni hüquqlu, yəni 3 tane topun eyni hüquqlu olduğunu bilsək, ən azından çoxun birə əlaqəsi ilə biz bunun şəbəkə modeli olduğunu tapa bilərdik. 3 tane topdan, hər üçündən də bir tane topa əlaqə gəlib. Düzdür. Yenə də burada deyə bilərəm ki, hər topun bir-birindən əlaqəsi var. Ona görə də B variantı nədir? Bizdə şəbəkə modelidir. Deməli, şəbəkəyə 3-ə hətta nə uyğunmuş? B variantı. Elə doğru cavab qalır bizdə A variantı. Keçirəm 2 nömrəli test tapşırığının izahına. 2 nömrəli test tapşırığı biraz maraqlı suallardan biridir. Excel-də biz sətirlərin və yaxud da sütunların sayını bilirik. Öyrənmişik. Yəni, öyrəndiyimiz qisim hər hansı bir hissədə bunlardan bəhs olunub. Bura 214 yazıram. Bu say sizə tanışdır. 16384 eləyir. 16384. Bu bizdə sütunların sayıdır. 2 üstündə 20-də qırağa yazıram. Çünki bizə lazım deyil. 2 üstündə 20 də nədir? Sətirlərin sayı. İndi oxuyaq. Deyir, Excel-də 2, 5, 8 və 10400-cü sətirlər seçildi. Buna əsasən seçilmiş xanaların miqdarını təyin edin. Sətir bilirik daha hansıdır, düzdür? Sağdan sola olanlardır. Budur sətir. Məsəl üçün, aşağıda bir dənəsini çəkdim, budur sətir. Və yaxud da aşağıda bir dənəsini çəkdim, budur sətir, düzdür? İndi buna nömrə qoysam, bu deyək ki, 2-ci sətirdir, bu 5-ci sətirdir, bu 8-ci sətirdir. Bir dənə ən aşağılarda bir dənə sətir seçilib, o da olub bizə nə? 10400-cü sətir, düzdür. Bunu bu formada qeyd elədik. İndi bizə deyilir ki, 2, 5, 8 və 10400-cü sətirlər seçildi. Sətirlər deyəndə, yəni 2-ni seçəndə, 2-ni seçəndə, ümumən axıra qədər seçilir, düzdür. Əla. O zaman çox da vaxt itirmədən bir dənə Excel açıram mən sizindən, Excel-də daxil oluruq. Excel görürsünüz hal-hazırda. Həmən Excel-də baxın, 2-nin üzərinə klikləyəndə nə olur? Düz sona qədər hər bir şey seçilmiş olur. Ən axırıncı XFD xanasına qədər hər şey seçiləcək. O zaman bizə sətirlərin sayı 2 üstündə 14-dürsə, sətirlərin sayı 2 üstündə 14-dürsə, düzdür, yazıq bərabərdir, 2 üstündə, həmən rəqəmdə görmüş olun, 14. Yəni 16384-dürsə sətirlərin sayı, yəni 3-ü seçəndə
Bu qədər xanamız 16384 dənə eləyəcək. İndi biz bir dənə yox, ikini də seçmişik, beşi də seçmişik, düzdür. 8-i də seçmişik və ən aşağılardan 10400-ü də seçmişik. 4 dənə bu formada 16384 seçilsə, bu o demək deyil ki, 16384 vur 4. Düzdür? Yəni vurulsun 4. Hətta düzdür şəklində də yaza bilərik bunu. Bir saniyə. Vurulsun nə 4. Bu da eləyəcək 65536. Yəni 2 üstündə 16. Düzdür? Cavabımız olacaq bizdə 2-də A variantı. Yəni bizim 2 üstündə 14 dənə sütunumuz var idi. 2 üstündə 14 dənə sütunumuz var idi. Və o 2 üstündə 14 dənə 4 dənə yerdə seçmişik. Yəni 4 dənə sırada, 4 dənə sətirdə seçmişik. O zaman rahat şəkildə deyə bilərəm ki, 2 üstündə 14 vurulsun 4. Bu da bərabərdir. Nə yəni 2 üstündə 16-ya. Ola bilsin ki, yenə çaşacaqsınız. İndi daha sadə hala salmağa çalışacağım bunu. Təsəvvür edin ki, mən buradan 4 dənə xana seçmişəm. Düzdür? 4 dənə xana. Təsəvvür edək ki, Excel-də 4 dənə sətir, belə deyim, sütunların sayı 4 dənədir, düzdür? Bu qədər seçmişəm buradan, buradan da bu qədər seçmişəm, buradan da bu qədər seçmişəm, düzdür? İndi biz sütunların sayını bilirik ki, 4-dür. O 4-ü nəyəyərik? Vurarıq seçdiyimizə də 3-ə, düzdür? Vurulsun yazarıq nə? 3. Nəticə bizə təbii ki, nə verər? 12 verər. Həqiqətən də seçsək, 4. Buradan da 4 seçmişdik, buradan da 4 seçmişdik. Görürsünüz, 4-ü vururuq 3-ə, yəni seçdiklərimizin sayına cavab verir nə? 12. Saysaz buradakı göy xanaları həqiqətən də nə eləyəcək? 12 eləmiş olacaq. İndi keçirəm o 3 nömrəli test tapşırığına. Heç də sadə deyil, hətta model sualdır belə deyim. Yəni ola bilsin ki, qəbullarınıza düşə bilsin. Ona görə çox diqqətlə qulaq asın. 2 dənə yolla izah eləməyə çalışacağım. Birinci yolum şablon yoludur. Onu deyim, ondan sonra keçib daha rahat yolla və yaxud da başa düşəcəyiniz yolla izah eləmiş olacağam. Belə. Hətta videonu saxlayıb, yəni özünüz bir dəfə də bu misala baxsanız, misalı biraz dərk eləsəz, bəlkə mənim izahıma ehtiyac qalmayacaq. Sözünüz rahat şəkildə bunu tapmış olacaqsınız. Hələ, başladıq. İndi bizə deyir ki, A1-K1 aralığı seçilmiş. A1-K1 aralığı seçilmiş. A1 buradır, K1-imiz də haradır? Buradır. Düzdür? K11. Aha, bura. Düzdür? Bu formada deyir, aralıq seçilib və aşağıdakı cədvəl hazırlanmışdır. Yəni bu cədvəl hazırlanmışdır. Buradan bildiyimiz şablon cümlələr heçsinə getdi. Deyir, cədvəlin hazır vəziyyətə gətirilməsi üçün B11 xanasına düstur daxil edilib. B11 xanasını tapırıq, buranı. Hə. B11 xanasına deyir, düstur daxil edilmiş. Və həmən düstur B2, yəni buradan, B2-dən, düzdür, K11 aralığını bütün xanalara köçürülüb. Hala. Yəni, ora düstur daxil olunub, daha sonra hər birini hesab edin ki, götürülüb, nə olub, köçürülüb. Yəni, kopya olunub, belə deyək. Yerin dəyişdirilib və yaxud da həsar. Yəni, bizim elədiyimiz düsturun sürüşdürülməsidir, bu o deməkdir. Yəni, bura yazılmış düstur bütün xanaların hamısına gəzdirilib. İndi B11 xanasının yazılmış düsturu F7 xanasına köçürdükdə, yəni buradan, buradan F7 xanasına getdikdə, yəni bu xanaya getdikdə hansı düstur alınar? Yəni və yaxud da düsturun düzgün yazılışı necə olar? Hə. Və fikir verin, bizim seçmədiyimiz hissələr haradır? Sətirdir, düzdür, birinci sətir və birinci sütun. Deməli, biz düsturun tərkibində bu birinci sətir və yaxud da birinci sütundan istifadə eləmişik. Əgər mən burada birinci sətirdən istifadə eləyirəmsə, sətirdən istifadə eləyirəmsə, deməli bu sətir sabit qalmalıdır, da düzdür. Misal, əgər sətiri mən sabit saxlamaq istəsəm, nə edəcəm? Sətiri sabit saxlamaq istəsəm, götürüb, misal, birinci sətirin qarşısına dollar işarəsi atacağım ki, birinci sətirim sabit qalsın, düzdür, belə bir şey. Və yaxud da, və yaxud da, mən buradakı sütunu sabit saxlamaq istəsəm, nə edəcəm? Birinci sütunu götürüb sabit saxlamaq istəyirəm. O zaman mən sütunu sabit saxlamalıyam. Yəni A sütununu sabit saxlamalıyam. Həmişəki kimi qalmalıdır bura. Buna da dollar A deyərəm. Yəni bura sabit qalsın və 1 sabit qalsın. Dollar A, dollar 1 yazdıq. Əla. O zaman A-nın yanında hər hansı nəsə ola da bilər. Burada dollar 1-in qabağında da hər hansı bir hərf ola bilər. Onların qarşısında dollar işarəsi yazılmayacaq. Bu istənilən halda belədir. Yəni buna uyğun da bir dənə variant axtarmalıyam. Yəni A sütununun və yaxud da birinci sətrin sabit qalan variantı. Hansı variant da var? D variantını atıram. Çünki hər ikisini eyni sabit saxlayıb. A variantında məsəl üçün burada sətri sabit saxlayıb, amma sütunumuz sabit deyil. Ona görə A variantı da gedə bilər. Düzdür. İndi E variantına baxıram. Burada sütunu sabit saxlayıb, amma sətri sabit saxlamayıb. Hər ikisində sütunu sabit saxlayıb. Eyni ilə burada da. Bir dənə variantına qalır. Qalır B variantı. Bu sadə izah. Yəni istənilən bu tipdən olan misala tətbiq eləmək olar. Bu bildiyimiz şablon həll qaydalarından biri. Yəni doğru cavab olur burada B variantı. İndi daha rahat bir dənə də yol izah eləməyə çalışacağım sizə. İndi hansı sizə uyğun olsa, onu da yadınızda saxlayarsınız, gedər.
Bunlar silirəm hamısını. Hala. Misal bir dəfə də oxumağa çalışacağam. Yenə hər hansısa bir xanaya düstur daxil olunub. Daha sonra o düstur digər xanalara köçürülüb. Köçürüləndən sonra deyir ki, B11 xanasını yazdığımız düstur F7 xanasına köçür. Düzdür. B11 xanasını yazdığımız düstur F7 xanasına köçür. İndi B11. B11-də yazılan hər hansısa bir düstur axtarırıq da biz. Düzdür. Mən indi B11 xanasından nəticəsini bilirəm da. B11 xanasının nəticəsi 100'dür. Nələrsə toplayıb, kvadrata yüksəldib, hər birinin 10'sa kvadratı cavablardan istifadə edəcəyik. Kvadrata yüksəldib və nə alıb? Burada 100 alıb, düzdür. İndi mən B11 xanasındakı düsturu başqa bir xanaya, özünə yaxın olan xanalardan birinə köçürüləcəm. C12 xanasına köçürüləcəm. Deməli, B11 xanasında olan düsturu C12 xanasına köçürmüş olacaq. Deyək ki, mənim düsturum A variantıdır. Deyək ki, mən qəbul elədim ki, A variantı. Hər hansısa bir tələbəm deyir ki, ay müəllim, düstur A variantıdır. Və yaxud da heç B11 olmasın, daha rahat olması üçün gəlin bunu silim. Bizə nə deyir? Deyir, F7 xanasına köçürülükdə alınan düsturu. Yəni, buradakı düsturlardan hər hansısa biri F7 xanasına köçürülmüş düsturdur. Da düzdür. O zaman F7-ni işarə eləyirəm, hal-hazırda işarə elədim. O sonra da 100'dür. F7. F7-də olan düsturu başqa bir xanaya köçürüləcəm. Yanında olan bir xanalara. F7-dən köçürüləcəm nəyə? Məsəl üçün, F-dən sonra gəlir C8. Əla. Deyək ki, F7-də də hər hansısa bir düstur. Hesablayaq görə cavabı 100 alınırmı? A6 üstə gəlinsin. F dollar 1. A6-ın qiymətinə baxıram. A6-ın qiyməti 5-dir. F1-in qiyməti isə 5-dir. 5-lə 5 toplasam, kvadrata yüksəlsəm 100 eləyir, ödəyir. Onsa digərlərin hamısında da A6, F1 yazılıb da. Başqa bir şey yazılmıyor ki? Yox. Əla. O zaman F7-dən G8-ə köçən zaman mənim sütunumda bir vahid artacaq, sətrimdə bir vahid artacaq. Düzdür? Baxın, sütunda bir vahid artır, sətirdə bir vahid artır. Anladıq mı? O zaman mən burada düsturumu A6 kimi yox, nə kimi yazacağım? B7 kimi yazacağım. B7 kimi. Çünki köçürdürəm də G8-ə köçürdü. G8-ə köçürdü. 144 almağa çalışacağım. Burada da nə yazılıb? F dollar 1 yazılıb. Düzdür? O zaman F-i də dəyişsək, F-dən sonra nə gəlir? G gəlir. Bir də qaldı, olduğu kimi qalacaq C1. İndi B7 xanasında 36 yazılıb. Artıq getdi. Çünki 36-ın üstünə nə gəlib kvadratı yüksətsəz 144 eləməz. A variantı gördünüz necə səhv oldu? Əla. O zaman D variantını biraz analiz edək. Yenə bunu, yəni F7-dən G8-ə köçürən zaman heç nə dəyişməyəcək, A6 kimi qalacaq. O zaman A6-da nə yazılıb? 5 yazılıb. 5 yazıram bura. İndi F dollar 1-dən G8-ə keçəndə, yəni sətir və yaxud da sütunu bir vahid artıranda F-im olacaq nə? C dollar 1. Düzdür? C1. C1 xanasına görə nə yazılıb? 6 yazılıb. 6 ilə 5 toplasam 11, 11-in kvadratı 144 verməz, 121 verər. Ona görə D variantı da səhvdir. Anladıq mı? İndi Y variantında müqayisə edirəm. Təbii ki, C variantı o formada səhv çıxacaq. Elə birbaşa da A variant, B variantını yoxlayıb cavabımızı düzgün kimi götürərik. İndi baxıram Y variantına. F7-dən G8-ə köçürük. Da düzdür. F7-dən G8-ə köçürük. O zaman mənim sütunumda və sətrimdə bir vahid artmalıdır. Bu dollara kimi qalacaq. Çünki dollar heç vaxt dəyişmir. 6 olacaq nə 7. Üstə gəlsin. Dollar F1 yazılmayıb. O zaman olacaq dollar F. 1 də olacaq 2. Çünki 7-dən 8-ə keçəndə bir vahid artmalı idi. İndi A7 xanasında nə yazılıb? 6. F2 xanasında nə yazılıb? 25. 6 ilə 25 toplasaq 31. 31-in kvadratı 144 verməz. Anladınızmı? Ona görə Y variantı nədir səhvdir. Amma gəlin indi B variantını yoxlayaq. B variantı bizim doğru cavabımız olacaq. İndi dollar A kimi qalır bu. Dollar A kimi qalır. İndi 6-nı bir vahid artırsam olacaq 7. Üstə gəlsin. F bir vahid artmalıdır. G olmalıdır. G. Bu bir sisi olacaq nə? Dollar 1. Dəyişmir. O zaman A7 xanası ilə C1 xanasını toplayıb kvadrata yüksətməliyəm. A7 xanasında 6 yazılıb. 6. C1 xanasında da 6 yazılıb. Düzdür? 6. 6-nın 6-nı toplasam 12. 12-nin kvadratı həqiqətənə verər. 144 vermiş olar. Bu da sizin misalınızın tapmağınızın ikinci yol. İki dənə yolu izah elədik. Bu formada düstur görəndə yadınızda saxlayırsınız ki, sütunu və sətri sabit saxlamalısınız istənilən halda. Anladıq mı? Həll yolu budur. Qaydası budur. Və yaxud da mən kimi cavablardan istifadə edib cavab variantlarını yoxlamaqla. Misal, burada yazılan düsturu tapmırıq. Burada yazılan düsturu özünə yaxın olan bir xanaya köçürdün. Görün, həqiqətən o düstur odursa, deməli, qonşu xanada da həmən qiymət alınmış olacaq. Məncə bunu çox uzatdıq. Ona görə də keçirik nəyə? 4-cü test tapşırığına. İndi biraz uzaqdan bunu göstərəcəm sizə. Və yaxud da hətta belə də eləyə bilərik. Siz birinci əmrləri görə bilərsiniz buradan. Görə bilirsiniz, 3 nəfər üçün çap eləyəcəyik. Bura bizim nə idi? 4-cü vacib hissəmiz idi.
Daha sonra bura birinci vacip sistemimizdi. Burada one side yazılıb. Yəni bir üzdü tap et. Düzdü. Bura bizim ikinci vacip sistemimiz idi. Və bir səhifədə deyir neçə dənə print elə? 8 dənə. Burada bizim üçüncü vacip sistemimiz idi. Belə. Başqa hansısa qaranlıq qaldı mı sizə? Yox. İndi oxuyaq. Deyir printer çapa hazır vəziyyətə gətirilməlidir. Həqiqətən printeri biz nə etməliyik? Çapa hazır vəziyyətə gətirməliyik. Niyə? Çünki offline rejimdədir. Bizə də doğru fikirlər seçin deyir. Deməli bir nədir? Doğrudur. Çap üçün 9 vərəq lazımdır. İndi bunu hesablayaq. Necə hesablayacağıq? Birinci burdan səhifə sayımızı tapacağıq. Düzdür? Çünki seçilmiş alayı çap edirik. Düsturumuz nə idi? Sondan birincini çıxıb üzərinə bir gəl. Ondan biri çıxdıq 9, üzərinə bir gəldi elədinə 10. Sonra 20-dən 11 çıxdıq 9, üzərinə bir gəldik 10. Cəmi 20 dənə səhifə var da burada, düzdür? 20 buradadır. Daha sonra ikinci one side deyir. Bir üzdü çapda elə 20 kimi qalır. Əgər boz olsaydı 22-yə bölərdik. Burada deyir bir səhifədə nəsəsini çıxar 8-in. O zaman 20-ni 8-ə bölsək eləyir 2 tam nə qədərsə. Düzdür? 2 tam nə qədərsə varsa artıq biz nə götürürük? 3 dənə səhifə götürürük. 3 dənə. Düzdür? Və neçə nəfər üçün çıxardırıq? 3 nəfər üçün. 3-ü də 3-ə vursaq doğru cavab eləyər nə? 9. Belə. Deməli çap üçün həqiqətən nə qədər vərəq lazım imiş? 9 dənə vərəq lazım imiş. 2-ni də doğru kimi götürürük. Daha sonra deyir printer hazır vəziyyətə gətirilərsə print əmrindən sonra 20 səhifə 3 nüsxədə çapa göndərilər. Düz deyilmi? Yəni 20 dənə səhifə, 20 dənə səhifə. 3 nüsxədə deyir çapa göndərilər. Sizə düzgün variantdır mı? Təbii ki düzgün variantdır. Çünki 20 dənə səhifəmiz var. 20 dənə səhifəmiz var. Və bu 20 dənə səhifəni niyə edirik? 3 dənə nüsxədə çapa göndəririk də biz. Anlaya bilirik. Aşağıdakı əmrlər onsuzsa hələ ki, yəni necə deyim? Bizdən istəmir. İstəsəydi onları götürə bilərdik. Nasıl o? Belə. Print əmrindən sonra 20 səhifi 3 nüsxədə çapa göndərirlər. Doğru. Yəni 3-ü də doğru kimi götürə bildik. Daha sonra çap üçün 9 səhifə lazımdır. Bayaq 9 vərəq deyirdin, 9 səhifə deyir. Yalan deyir. 9 dənə vərəq, 9 dənə A4 götürmüşük. Yəni 9 dənə səhifəni vərəqə çevirəsi olsaq yarı-yarı 4.5 elə. Yəni 5 dənə vərəq lazım olmuş olar bizə. Yəni 4 səhifdir. Biraz diqqətli olun cümlələrdə. Əgər bir üzündə 16 səhifə çapı seçilərsə, bir üzündə 16 səhifə çapı seçilərsə. Aha, yəni burada 16 olarsa. Daha sonra printer hazır vəziyyətdə olduqda çapa versək, 6 vərəqin çapı gerçəkləşər. Yalan deyir əslində. Baxın, 20 deyildi burada tapdığımız. Yəni burada tapdığımız 2-də. 20 nə edərdik? Bölərdik 16-ya, 20-ni bölərdik 16-ya. Eləyərdik nə qədər? Bir tam nə qədərsə? Yəni 2. 2. Düzdür? Aslında bu düzgün variantdır. Aha. 2 eləyərdi. 2 eləyərdi. Və neçə nəfər üçün çıxardardıq bunu? 3 nəfər üçün. 2-ni də vurardıq, 3 eləyərdi 6. Yəni bizə də nə deyir? Deyir, hazır vəziyyətə gətirsək 6 vərəqin çapı geri çəkiləcək. 5 də həqiqətən düzgün variant imiş. Biz onu niyəsə səhv götürdük. Deyir, printer offline rejimdə qalmalıdır. Nə əlaqə? Biz çapa nəsə göndəririk. Ona görə 6 səhvdir. Cavabımız olur nə? 1, 2, 3, bir də 5. 1, 2, 3, 5. Yəni doğru cavabımız olur A variantı. Bu qədər sadə. Biraz sizi üçüncü variant çaşdıra bilər, amma çaşdırmazın. Çünki aşağıdakı əmrləri sadalamırım bizdən. Sadəcə deyir ki, printer hazır vəziyyət gətirilərsə, print əmrindən sonra 20 dənə səhifə 3 nüsxədə çapa göndərilər. Bizim həqiqətən 20 dənə səhifəmiz var. Nə olsun ki, bir səhifəyə yerləşdirmişik onları? Bir səhifəyə nə olsun ki, 4-ün yerləşdirmişik? Anlaya bilirsiniz? Bir səhifəyə 4 dənəsini yerləşdirməyimiz o səhifə sayımızın azalması demək deyil ki, yenə də nəticədə 20 dənə səhifəni çapa göndəririk də biz. Anlaya bilirsiniz? Bax, ona görə sizi 3 nömrə çaşdıra bilər. Belə. İndi keçirəm 5 nömrəli test tapşırığına. Deyir, MS Word-da kat əməliyyatının yerini yetirdikdən sonra mübadilə buferinə düşmüş mətni istifə yapışdırmaq olar. Yadınıza saxlayın, mübadilə buferinə düşmüş elementlərin sayı 24 dənə ola bilər. Windows əməliyyat sistemində kat əməliyyatından sonra Windows-da yalnız bir dəfə yapışdırmaq olurdu. Amma Word-də elə deyil, kat olunmuş, kopi olunmuş əməliyyatları biz buferdən silinənə qədər yapışdıra bilərik. Açıram Word-ümü. Hal-hazırda Word-ümü görürsünüz. Düzdür. Yazırıq bura nə? Magister. All. Doğru mu? Doğru. İndi mübadilə buferimizi açırıq. Mən all sözünü götürürəm buradan. Nə edirəm? Kat edirəm. Kat elədik. Düşdüm mübadilə buferinə. Saniyə. Düşdüm mübadilə buferinə. Düzdür. Bunu silək. İndi deyir bunu nesəfə yapışdırmaq olar. Baxın. 1, 2, 3, 4, 5, 6. Mübadilə buferindən sildim.
Ha yapışdır. Yapışdıra bilmərsən axı yoxdur. Deməli bade fenindən silinənə qədər biz nə edə bilərik? Yapışdıra bilərik. Dərs çay müəllim bəs katla kopinin onda mənası nə olur? Ha kat burada sadəcə məsəl üçün kat eləyirəmsə yerində qalmır, amma kopi eləyirəmsə yerində qalır. Bu mənası var. Anlaya bildikmi? Belə. Deməli doğru cavabımız olur 5-də E variantı. İndi 6 nömrəli test tapşırığına baxırıq. Uyğun şəbəkə topologiyasını müəyyən edin. Hal. A variantından başlayaq. Yazıda saxlayın. Ortada hər hansı bir komputer olub, digər komputerlərin ona birləşməsi, bax digər komputerlərin ona birləşməsi bizdə adlanır ulduz. Bu ulduzun bir növüdür. Biraz səhqəli səhqəcəm, amma başa düşmüş olacaqsınız. Deməli, ortada bir komputer var və həmən komputer digər komputerlə əlaqə yaradır. Bu ulduzdur. Və yaxud da ortada komputer olmasa belə, komputerlərin hər hansısa bir yerdə kəsişməsi varsa bu formada. Bu da nə olar? Ulduz olar. Burada hesab edin ki, ortada o kəsişmədə bir dənə nəyimiz var? Komputerimiz var. Deməli, A ulduza uyğundur. Yəni, 2-yə A deyə bilərik. Daha sonra, əgər bizim kabellərimiz, bunlara, xəttlərə kabel edəcəm. Əgər xəttlərimiz, kabellərimiz komputerin içindən keçirsə, bax fikir verin, komputerin içindən keçirir ki, birləşsin bir-birlərinə. Düzdür? Komputerin içindən keçirir ki, bir-birlərinə birləşsin. Əgər komputerin içindən keçirsə, bu bizdə halqa adlanacaq. Halqa məcbur deyil, ha, bu formada dairə olsun. Bax, burada da halqamızdır. İndi hal-hazırda mən halqanı təsvir edirəm. Komputerlər bu formada, yəni kabel komputerin formada içərisindən keçir. Belə deyə bilərəm. Oldu mu? Bu da bizdə nə adlanır? Halqa adlanmış olur. Baxın, belə. Deməli, kabel komputerin içərisindən keçirsə, bu adlanacaq halqa. Biraz loru dildə deyəcəm ki, hamı başa düşmüş olsun. İndi burada da biraz dairəvi çəkiblər onu, kvadratik çəkiblər. Yenə də nədir? Halqa adlanır. Bunu da sildik, bunu da sildik. Deməli, 3-ə də uyğundur. B. Daha sonra. Ha, bu şəbəkəni də çəkmişdik ki. Şəbəkə deyəndə ulduz topologiyası. Deməli, ortada bir komputer var, digər komputerlər ona birləşir. Bu da ulduzdur. 2-yə Y-də deyə bilərik. Belə. Oldu mu? Daha sonra C ilə D qaldı. C, yəqin ki, bir çoxumuz halqa götürmüşük. Yəni, 3-ə C yazmışıq. Yox, olmaz. Dairəvi çəkilməsi o demək deyil ki, bu halqadır. Belə yazıda saxlayın. Əgər kabel çıxıb komputerə birləşirsə, bu bizdə adlanacaq nə? Bu bizdə adlanacaq şin topologiyası. Şin. Belə. Hal-hazırda testlərə cavab almaq üçün biz bunu bilməliyik məcbur şəkildə. Və yaxud da şini bu formada çəkirlər. Məcbur deyil, siz yenə kabeliniz düz olsun. Baxın, yenə kabel çıxıb, komputerə nə olub? Birləşib. Bu da adlanır nə? Şin topologiyası. Belə. Başa düşdük mü? Deməli, C şin topologiyasıymış. 4-ü də yazırıq C. Daha sonra bir dənə bu qalır. Görürsünüz, qarma qarışıqlıq var da, düzdür. Ən güvənilən, ən yaxşı topologiyalardan biri gedir. Mesh topologiyası adlanır. Belənisində yazılır. M, E, S və H. Bu M hərfi idi. Mesh topologiyası. Yəni, tam topologiya adlanır. Yəni, halqalardan hər hansı, yəni, xətlərdən hər hansısa bir qopsa belə, yəni, komputerlərin bir-birindən əlaqəsi olmuş olur. Anladıq mı? Ona görə güvənilən topologiya deyilir. Birə D yaza bilərik. İndi variantı, yəni variant tapmaq sizə qalsın. 6, 7 də bu, düzdür. 1-ə D tapdıq, 2-yə A-yə, 3-ə. Baxaq görək, A variantı deyil. Daha sonra 2-yə A-yə dedim, 1-ə D dedim, 3-ə B, 4-ə C. Doğru cavab olacaqdır. Səhv eləməmizə bu testin cavabı arxada səhv qeyd olmuşdur. Yəni, saytda düzgün verilməyib. Ona görə D variantı kimi bunu qəbul edəyərsiniz. 7 nömrəli test tapşırığına baxırıq. Deyir, aşağıdakı funksional düymələrdən hansını 5 dəfə klik etdikdə Ctrl A düyməsi kombinasiyasını əvəz edir. Əla. Word-də F8 düyməmiz var idi ki, 2 dəfə klik eləyəndə sözü seçirdi. 2 dəfə də söz seçilirdi. 3 dəfə klik eləyəndə cümlə seçilirdi. 4 dəfə klik eləyəndə abzas seçilirdi. 5 dəfə klik eləyəndə bütöv mətin seçilirdi. Oldu mu? 2 dəfə klik eləyəndə söz, 3 dəfə klik eləyəndə cümlə, 4 dəfə klik eləyəndə abzas, 5 dəfə klik eləyəndə isə bütöv mətin seçilirdi. Kontrol A-dakı nə edirdi? Bütöv mətini seçirdi. 2020-ci ildə magistri qəbul sualı kimi düşmüşdü ki, bütöv mətini seçən düymə hansıdır? Bax, bu kontrol A idi. Ona görə hər sualda diqqətli olun. Anladıq mı? Belə. İndi F8-də nə edir? Bütöv mətini 5 dəfə klik eləyəndə seçir. Sonra 8 nömrəli test tapşırığına baxırıq. Çox maraqlı test tapşırığımızdır. Demişdik ki, faylda, yəni faylın kataloqa gedən yolumuz bu formada droplarla ayrılır. Amma hər hansısa şəbəkədə, internetdə bu formada droplarla ayrılır. Yəni sağa droplarla. Oldu mu? Bunu da sizə təkrar kimi deyək.
İndi bura baxırıq. Deyir magistrol.com saytının magistrol serverində yerləşən magistrol.com faylına. Aha, bizim faylımız deməli hansı oldu? magistrol.com. Unutmayın, fayl həmişə ən sonda gəlir. Fayl həmişə ən sonda gəlir. Olur mu? Bu cümlələri unutmayın. Ən sonda gəlirsə, deməli ən sonda gələcək ya 3 ola bilər, ya da 1. Çünki ikisi də bir-birinə oxşardır. Deməli ən sonu nə ilə qurtarmalıdır? 3 ilə ya da 1 ilə. Görün neçə dənə variantı heç nədən sildim. B-ni, C-ni, D-ni. Başa düşdünüzmü? Bir dənə fayl söhbətinə görə. Daha sonra yadınızda saxlayın, həmişə birinci protokol gəlir. Protokol. Protokol da bu cümlənin içində nə yazılıbsa odur. Şəbəkələr dərsləməsi üçün protokolları öyrənəcəksiniz. FTP var, HTTP var, oldu mu? Beləncində. Daha sonra SMTP var, PUP3 var, bunların hamısı protokol gəlir. İndi burada nə yazılıb? Deyir ki, fayla müraciət HTTPS protokolu vasitəsilə edilmişdir. Bu protokolumuz da yazıb. Deməli, birinci nə gəlməlidir? İki gəlməlidir. Birinci iki gəlməlidir. Aha, iki. HTTPS yazdıq. Hətta yazıram bura. HTTPS. Yazıda saxlayın, protokoldan sonra həmişə 2 nöqtə və 2 dənə drop gəlir. Telefonlarınızı açın, browserə girin, hər hansısa bir sayt yazan kimi avtomatik olaraq görəcəksiniz bunlar qarşısında. Deməli, birinci 2, sonra nə gəlir? 4. 2 və 4. 2 ilə 4 ilə başlayan cavab, bir dənə nə qalır? A variantı qalır. Heç sonlarsını yazmağa ehtiyac yoxdur. Belə, 2, 4, axırda qutarı nə ilə 1 ilə. Anladıq mı? Çox rahat. 9. Uyğunluğu müəyyən edin. Yəni, bir dəfə də qaydım yuxarı, bu sualın yəni qəliz versiyasını görə bilməlisiniz. Mən dediyim ki, nə şey yazıda saxlasanız, siz dənə tipini sualı həll edə bilərsiniz. Daha sonra, deyir, uyğunluğu müəyyən edin. İşarələri bir dəfə özümüz üçün təkrarlayaq. Play işarəsi də düzdür. Play işarəsindən yazıda saxlayın ki, bunun qısa yolu F5-dir. Yəni, ilk slayddan nümayişə başlayır. İlk slayddan nümayişə başlayır. Burada dünya işarəsi görürsünüz də düzdür. Bu şəbəkədə yayımlayır. Şəbəkədə. Oldu mu? Daha sonra burada nə görürük? Və yaxud da burada nə görürük? Burada hesab edin ki, bu bir slayd, bu ikinci slayd, bu üçüncü slayd. Götürüb nə edib? Loru dildi zahinim ki, yadınızda saxlayın. Hesab edin ki, qaraldı 1-dən 3-ü. Yəni deyir ki, 1-dən 3-ü nümayiş elətdir. Deməli, bu hansıymış? Custom slideshow. Custom. Yəni, oradan buradan seçib nümayiş elətdirmək. İstədiyimizi seçib nümayiş elətdirik. Anladıq mı? Daha sonra burada nə görürsünüz? Düzdür, yəni çox da bir şey görmək olmur. Bilməm necə uydurum ki, bunu tam yadınızda saxlayasınız. Məsələn, bu qalsın hələ ki, burada nədir? Slide görürsünüz, kəsib, hesab edin ki, gizlədib. Yəni, slide üstündən xətt çəkib. Belə. Bu da hide slide show. O birisiləri də bilirik, amma hər hansı bir üsulundan necə yadımızda saxlayıb, onu fikirləşirəm. Bu, belə deyim, cari slaydın nümayişidir. Cari slaydın nümayişi. Belə deyə bilərik. Bu play işarəsini görürsünüz. Play işarəsinin şəkli ilə bu şəkil eynidir də. Arxasındakı o televizor işarəsi eynidir. Düzdür. Bir-birlərini oxşuyurlar. Deməli, bu F5-dirsə, bu birisi də nə olmalıdır? Shift F5. Şöv, buna da bir şey uydurub görürsünüz, tapa bildik. Məncə, heç vaxt yadınızdan çıxmaz bu üsullar. Shift plus F5. Şöv, bütün məlumatları təkrarlandıqdan sonra keçid cavabımızı tapaq. Deyir, slaydları gizlədir. Slaydları gizlədən hansı idi? 6 idi. 6 idi, məlum nə olmalıdır? A olmalıdır. Bu getdi, bu getdi, bu getdi. A-mız getdi, B-miz getdi, D-miz getdi. Qəbulda da ola bilər də bu formada qarşınıza çıxsın. Görürsünüz, çıxa-çıxa 2 dənə variant saxladıq. Sonra 6-nı bildik. 6-ya nə yazdıq? A yazdıq. Daha sonra cari slayddan başladır. Cari slayd, yəni olduğun slayddan nümayişə başladır. Shift F5 idi də bunun qısa yolu, düzdür. Deməli, 2-yə uyğun olacaq B. 2-yə də uyğundur B. Bunun qarşısına 2 yazaq, bunun qarşısına yazaq 6. 2-yə də B uyğundursa cavabımız avtomatik olaraq Y çıxır. 2-yə B-ni tapdıq, 6-yə A-nı. Biz yenə də cavabı tapmaq üçün eləmirdik bunu. Görək, axıra qədər izah edək, bəlkə hər hansısa bir yerdə səhv eləmişik. Müəyyən aralıqdakı slaydları nümayiş elətdirir. Müəyyən aralıqdakı, yəni oradan buradan. Bu hansı olacaqdır? 3-ə? Yox, müəyyən aralıqlardakı. Hə, aralıq deyir. Məsəl üçün, 1 ilə 5-in arasındakı, yəni bu bizdə adlanırdı, intervaldakı slaydların nümayişi, yəni setup slide show. 4-ü görürsünüz, 4-ü uyğundur ona. O zaman 4-ü uyğun olacaq C, 4. Xüsusi seçilən slaydların nümayişini həyata keçirir. Xüsusi seçilən, yəni oradan buradan seçdiyimiz. 3 uyğun olacaq D. Slaydlar uzaq məsafədəki məsafələrdə nümayişinə imkan verir, yəni şəbəkədə nümayişə imkan verir. 5 o da olacaq Y. 2 slaydın nümayişə başlayır, o da olacaq 1. Məncə hər biri düzgün oldu.
Sonra 10 nömrəli test tapşırıq çox maraqlıdır. Birinci abzaz, ikinci abzaz, üçüncü abzaz düzdür. Tamam. Açıram Word'umu yenə. Qarşınızda izah eləyəcəyik bunu. Birinci abzasa 1-1-1 yazıram. Daha sonra ikinci abzasımıza yazıram 2-2-2. Üçüncü abzasımıza da yazıram 3-3-3. Görə bilirsiniz, yəqin ki, düzdür. Hətta biraz da böyüldük bunu. İndi nə deyir? Dediklərini yerinə yetirək. Deyir, yuxarıdakı şəkildə ardıcıl düzülmüş abzaslar üçün bu əməliyyatları yerinə yetirirlərsə, abzasların düzülüşü necə olar? Əla. Deyir, üçüncü abzas seçilir. Dediyini eləyirəm, üçüncü abzası seçirəm. Ctrl X düyməsi. Bilirik ki, Ctrl X nədir? Cut-dır. Yəni, üçü seçəcək və kəsəcək. Yerində qalmayacaq. Düzdür. Çıxdıqdan sonra kursor ikinci abzasının əvvəlinə gətirilir. İndi mən bunu seçdim. Düzdür. Seçdim. Ctrl X-a basıram. Bastıq. Daha sonra ikinci abzasının əvvəlinə gətirirəm. İkinci abzasının əvvəlinə gətirirəm. Oldu mu? Beləcə görəsiniz. İkinci abzasının əvvəlinə gətirir və iki dəfə Ctrl V düymələri birgə sıxılır. Aha, iki dəfə Ctrl V düymələri birgə sıxılacaq. Bir dəfə sıxdıq və bir dəfə sıxdıq. Oldu mu? İki dəfə Ctrl V düyməsini sıxdıq. Daha sonra Enter düyməsinə klik olunur. Biz də bir dəfə Enter düyməsinə klik olaq. Eləyək. Əslində, yəni bu vəziyyətdə olacaqdı. Bu vəziyyətdə olacaqdı. Bir dəfə də Enter basanda bu vəziyyətə düşəcəkdi. Aha. Enter düyməsinə klik olunur. Daha sonra birinci abzas seçilir. Birinci abzas seçilir. Klaviaturadan Backspace düyməsi sıxılır. Backspace düyməsi. Aha. Backspace düyməsini sıxdıq. Yəni bunun silinməsi deməkdir. Deyək, hansı vəziyyətə düşər? Nə qaldı? 3, 3, 2 qaldı da. Düzdür. 3, 3, 2. Bir dənə variant da var. B variantının 10-cu testində doğru cavab olacaq B variantı. Məsələn, rahatdır. Bilmem, tam başa düşdünüz yoxsa yox. Başa düşməsiniz. Yazarsınız, təzədən izah eləyərəm. MS Paint-də maksimal miqyas neçədir? Təbii ki, 800. Word-də minimal 10, maksimal 500. Word-dür bu. Excel-də minimal 10, maksimal 400. PowerPoint-də minimal 10, maksimal 400. Daha sonra Paint proqramında isə minimal 12,5, maksimal olur nə? 800. Bundan müqayisə hər şəkildə bu formada oxuyun ki, sizi çaşdırmasın. Daha sonra 12 nömrəli test tapşırığı riyazi bir misal və bunun həvəsindən başlayıq yazmağa. Bu bizim yadımızdadır, dövr blokudur. Dövr blokunda ilkin qiymət başlanğıc qiymət adlanır, ikinci qiymət son qiymət adlanır, üçüncü qiymət isə hərəkətimiz, yəni addımımız adlanır. Bu o deməkdir ki, başlanğıc qiymətin üzərinə addımı gəlib nəyə çatmalıyıq? 8-ə çatmalıyıq. Yəni, ilk qiymətin üzərinə 2-ni gəlib, daha sonra alınan qiymətin üzərinə yenə 2-ni gəlib, düz 8-ə qədər bu prosesi davam etdirməliyik. O zaman mən sizə gələn şəkildə eynin qiymətini yazıram qırağa. Eynin ilkin qiyməti nədir bizdə? 2. Yazdım qırağa. 2. İndi 2 qiymətini təyin edəndən sonra düşürəm aşağı. Bizə nə deyir? Deyir, magistral sözü neçə dəfə çap olunacaq? Bu o deməkdir ki, magistralın içindən neçə dəfə keçsək, o qədər çap olunacaq. Bir dəfə gəlib keçəcəyik də düzdür, keçdik. Burada qalası deyilik ki, ox bizi yuxarı apardıq. Bir dəfə çap olundu. Bir dəfə. İndi gəldik yuxarı, ilk qiymət 2 idi. Deyir ki, 2-nin üstünə 2 gəl. 2-nin üstünə 2 gəlsəm, növbəti qiymət olacaq nə? Təbii ki, 4. O zaman, eynin artıq qiyməti 2 yox, nədir? 4-dür. Düşdüm aşağı. Bir dəfə də magistralın içindən keçdik də düzdür. O zaman, yenə bir dəfə çap olunacaq. Qayıtdıq bura. İndi 4 idi qiymət. 4-ün üstünə yenə addımı 2-ni gəlirəm. Eləyir yeni qiymətim nə? 6. Yeni qiymətim eləyir 6. Artıq 4 yox, 6 qiyməti var. 6. Düşdüm aşağı bir dəfə də. Yenə magistralın içindən keçdik. Yenə magistralımız nə oldu? Çap olundu. Qalxdıq yuxarı. 6 idi də son qiymət. Düzdür. 6-ün üstünə yenə addımı gəldi 2-ni. Eləyir nə? 8. Bax, yadınızda saxlayın. Son qiymətin özü hesablanır. 8 deyil. O zaman 8-də bir dəfədə düşürəm aşağı. Deməli, sonuncu qiymətin özü bir dəfədə hesablanır. Yəni, sonuncu qiymətə bərabər bir qiymət almışamsa, onu bir dəfədə hesablayacağım. Düşdüm aşağı. Yenə magistralın içindən bir dəfə keçirik. Keçdik. Qalxdıq yuxarı. Düzdür. İndi 8-in üstünə 2 gəlsəm 10 eləyər. Yəni, son qiyməti aşmış olar. Aşdığına görə bizim qapımız burada bağlanır. Artıq aşağı düşə bilmərik. Ona görə bir dənə yol açılır. O da sağa. Sağa gedirik. Gəldik bura. Bir dəfə də burada magistral sözünü görürük. Burada da bir dəfə çap olunur. Nəticədə 4 dəfə burada çap olunur, bir dəfə burada. Cəmilədinə 5 çap. Doğru cavabım olacaq, Y variantı. Sonra 13. Blok skrimləri uyğunluğunu qeyd edin. Birinci bizdə başlanğıc və sonu bildirir. Bunun bir oxşarıdır, bu formada dairəvidir. İkinci, verilənlərin daxil edilməsi blokudur. Üçüncü isə dövr blokudur. Oldu mu? İndi doğru cavabı seçməyə çalışaq. Doğru cavabımız olacaq bizdə
V variant. Yəni 1-ə B başlanğıc və son. Dan sonra 2-yə C yazılıb. 2-yə C daxil etmə və xaric etmə bloku. Buna mən daxil etmə və xaric etmə dedim də düzdür. 2-yə C ola bilsin ki səhv dedim. Çünki fikrim dağıldı. Verilənin daxil edilməsi və xaric edilməsi blokudur. Dan sonra 3-ə də D olacaq. Yəni parametrik dövr bloku. Hesab bloku yoxdur. Yəni düz bucaqlımız yoxdur, şərt blokumuz, yəni paxlavamız yoxdur. Aeroflip 3D funksiyasını icra edir. 3D hər açıq pəncərəni nə edirdi? Yəni ekranda göstərirdi bizə. Onda qısa yol olacaq bizdə Win Tab. Ekranda qalması üçün Win Control Tab. Bu düymələrdən istifadə olunur. Baxın, bəyənsə bir funksiyamız var. 3D. Oldu mu? Daha sonra 15. Bir aşağıdakilərdən hansının yerinə yetişsin? Yalnız yerdə qalan fayllar seçiləcək. Aha, 3 dənə seçilib. Gəldim bura. Windows 7 ilə bağlı olan suallardan biridir. Düzdür, köhnəlmiş sual sayılır, amma yenidə həll eləyək. Deyir, nə edəsək? Yerdə qalanlar seçilər. Təbii ki, 7-nin içərisində Invert Selection adlı əmrimiz var ki, onu seçsək, seçilmişləri seçməyəcək, seçilməmişləri seçmiş olacaq. Yəni A variantı. Biri fayların adında istifadə oluna bilər. Fayların adında istifadə oluna bilməyən, gəlin göstərək onu sizə. Ekrana çıxmaq istəmirəm, ekranım yaman gündədir. O zaman belə bir şeyləri çəkim özüm üçün. Daha sonra sual işarəsidir, iki nöqtədir, ulduz işarəsidir, dırnaq işarəsidir. Və çukurun işarələri, böyükdür, kiçikdir işarələri. Oldu mu? O vaxt uşaqlar buna bu adı qoymuşdu. Bir zamanlar məşhur üçün olsaydı. Deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənə simvol oldu ki, heç bir faylın adında istifadə oluna bilməz. Bilməz. A variantından istifadə oluna bilər. Hə, bu A variantı Excel-də işçi vərəqinin adında istifadə oluna bilməz. Onların ikisini müqayisəli şəkildə oxuyun. Bu fayldır. Excel-in adlarında Excel-də öyrənərik. Və bunları bir-birindən eynəyərik, qatmarıq. Belə. Keçirəm 17 nömrəli test tapşırığına. Uyğunluğu müəyyən edildiyin. Nam, rəqəm zamanı çıxan səhvdir. Ref, hər hansısa bir xanaya düzgün müraciət eləməyəndə çıxır. Value dəyər səhvidir. Ədəd tipli verilənlərin, rəqəm tipli verilənlərin toplayanda çıxır. Name, ad səhvidir. DS, ədədin eyni xananın eyni sığmayanda çıxır. Div isə sıfıra bölmə zamanı çıxır. O zaman baxaq. Fakt mənfi 5 yazıb. Bilirik ki, faktorial müsbət qiymətləri hesablamalıdır. O zaman bizdə çıxacaq nam adlı səhv. Yəni, burada A1 xanasına uyğun olur A. Bu olur A1 xanası. Oldu mu? Cavab fəaliyyətləri də formada qeyd olunub. A1. Yazının, yazı xananın eyninə sığışmır. Aha. Xananın eyninə sığışmayanda demişdi ki, nə olur? Bizdə DS adlı səhv çıxır. Düzdür. Yazının, yazı xananın eyninə sığışmır. O zaman D1-ə də uyğun olacaq B variantı. D1-ə uyğun olur B variantı. Daha sonra magistral üstəklə 2018 yazanda meydana gəlir. Yəqin ki, bir çoxunuz götürüb buna value yazmışsınız, amma səhvdir. 3 ümumə sadəcə xanada magistral üstəklə 2018 olacaq. Niyə? Çünki qarşısında bərabərdir işarəsi yoxdur. Oldu mu? Bir çoxumuz o bərabər görə bir neçə dənə testi bundan sonra da səhv yazacaq. Ona görə həmişə bunu ağlınızda tutun. Oldu mu? Daha sonra sıfıra bölmə xətasıdır. Bəli, div sıfıra bölmə zamanı çıxır. O zaman C 3-ə uyğun olacaq D. Sum yazılmalıdır da, amma 2 dənə M yazılıb. Adında səhv var. Adında səhv varsa name adlı səhv çıxacaq. Yəni C2 uyğun olacaq Y-yə. C2. Yanlış xana və ya xanalara istinad olunduğu bildirir. Məsəl üçün A0 deyə bir xana yoxdur. Düzdür. Əgər biz o xanaya müraciət eləsək, təbii ki, yanlış bir xana olacaq. O zaman bizdə referens adlı səhv çıxacaq. Yəni ref. B1 də oldu. F-ə uyğun. Daha sonra ədəd tipli verilənlə mətn tipli verilən arasında hesablama apardıqda ortaya çıxır. Aha, bu value-dur. Yəni C 1. İndi bunu necə tapacaq buradan? A1-ə A-dır. Bu getdi, bu getdi. Daha sonra. Burada B1-dir. Aha. B1-ə F tapmışıq. B1-ə F-dirsə, hamısında B1-ə F-dir. Daha sonra C1-imiz gəlir. C1-imizə nə tapmışdıq? C tapmışdıq. Bunlar getdi. Bir dənə qaldı nə? Y variantı. Arxası da inşallah ki düzdür. Daha sonra keçirəm 18 nömrəli test tapşırığına. Verilənlər bazasında not yazılıb. Yəni yaşı, yaşdı mı yoxsa yox? Hə. 25-dən böyük nə, yəni 25-dən kiçiklə 33-dən böyük və bərabərlərini eləyəcəyik, birləşdirəcəyik. O zaman bu tip misallarda həmişə yadınızda saxlayın. Neyiniz? Not deyil, notun üzərini bu formada qaralayırsınız. Yəni not yoxdur bizim üçün. Not yoxdur. O zaman 25-dən kiçikləri seçək, yaş olan. 25-dən kiçiklər hansıdır? 1-dir.
Düzdür. Yazıram bura. Cədvəldə heç vaxt mən heç nə seçmirəm. Sadəcə özüm üçün işarə edirəm. Həmişə maqrağa yazıram. 1-dir. Daha sonra 25-dən kiçik olan, 25-dən kiçik olan yoxdur. O zaman 1-lə biz nə edəcəyik? Birləşdirəcəyik 30-dan böyük və bərabər olanları. 30-a bərabər olan birinci 7-dir. Onu işarə edeyim. Böyük 6-dır. Daha sonra 6-dır, 6-dır. Bir də 2-dir. Deməli nə tapdıq? 2, 6, 7. 2-ni, 6-nı və 7-ni. Bu birləşməsi bizə nəticə olaraq nə verir? 1, 2, 6 və 7-ni verir. Düzdür? Hə, indi biz notun üzərindən əlimizi çəksək, görərik ki, burada not var. Yəni, tapdığını inkar et deyir. Tapdığını neyinə? İnkar et. Bizim tapdığımız 1, 2, 6, 7 deyildi. Burada işarə edeyim. 1-i, 2-ni, 6-ını və 7-ni. Yerdə nə qalır? 3, 4, 5. Deməli, bizim cavabımız nəymiş? 3, 4, 5 imiş. Bizdə nə neçə yazı deyir? Cəmi 3 dənə yazı ödüyür. Oldu mu? 18-də doğru cavab olacaq C variantı. İndi 19-a baxıram. 19-a baxıram. Görək nə deyir? Neçəsi doğrudur? Rastlı təsvirlərdə xətt uzun olduqda keyfiyyət itdiyindən yaddaşda az yer tutur. Cümlələri diqqətlə oxumalıyıq. Biraz çətin tipli testdir. Deməli, rastlı təsvirdə, rastlıda bilirik ki, minimal obyekt nədir? Nöqtədir. Xətt uzun olduqda keyfiyyət itdiyindən yaddaşda az yer tutur. Əslində yalan cümlədir. Niyə? Çünki xəttimizin nə qədər uzun olması, bizim pikselimizin o qədər nə olması deməkdir? Çox olması deməkdir. Çox olmaz. Yəni, xəttimiz nə qədər uzun olsa, yaddaşda bir o qədər çox yer tutar. Bir səhv. Vektor təsvirlərdə xəttin uzun və ya qısa olması yaddaşa heç bir təsir göstərmir. Aha, bunu necə izah edərəm? Məsələn, Word-ə girərəm. Xətt bilirikdən xətt nədir? Insert-ə daxil olaram. Hər hansı bir xəttimizi, xətt fiqurumuzu seçərəm. Xəttimizi görürsünüz? Bir dənə xətt yazdım. Bax, mən bu xətti bu boyutda da çəksəm. Bu boyutda da çəksəm. Və bu hər iki faili yaddaşa versəm, gedib yaddaşına baxsam, mənim yaddaşımda heç bir dəyişiklik olmayacaq. Çünki bu bir obyektdir. Sən istəyir bunu 1 santim çək, istəyir 1 kilometr çək burada. Fərqi yoxdur. Yəni, yaddaşına yer tutacaq, eyni yer tutacaq. Çünki bu bir obyektdir. Anladıq mı? Belə. Çox bərbat bir üsulla yadınızda saxlayın. Bir insandır. İnsanı tutun, dartın. Başından ayağından tutun, dartın. Onun çəkisi dəyişərmi? Yox, sadəcə uzayar da, düzdür. Bu da təxminən elə bir şeydir. Haradan ağlıma gəldi? Bilmirəm. Vektor Center proqramlarında həm rəsr, həm də vektor təsvirləri yaratmaq mümkündür. Bəli, Adobe Streamline, bir də Corel Draw idi ki, bu iki tam proqram bizə nə edirdi? Həm vektor, həm də rəsr təsvirləri yarada bilirdi. Sosial şəbəkələrdə sizin rəsr təsvirləri geniş yayılıb. Aha, düzdür, yəni sosial şəbəkələrdə rəsr təsvirlərə, necə deyim, qarşınıza çox çıxa bilər. Əsasən, yəni burada desək ki, sosial şəbəkədə ancaq rəsr var, bu şey yanlış olardı. Burada deyir, rast gəlir. Paint proqramını yalnız rast təsvirlə yaratmaq olur. Düz deyir, paint proqramını ancaq yalnız rast təsvirlə yaratmaq üçündür. Və yaxud da biz demişdik ki, rast təsvirləri yazıda saxlayın, kökündə nə olur? Ya paint söz olur, ya da foto. Bu iki dənə söz varsa, deməli, bu tipli proqramlar rast tipli proqramlardır. Adobe Illustrator proqramı vektor təsvirləri redaktə etmək üçündür. Bəli, bu da düzdür. Adobe Illustrator AI, hətta genişlənməsi də vektor təsvirlərinin genişlənməsidir. Deməli, neçə dənəsi doğru oldu? 1, 2, 3, 4, 5. 5 dənəsi doğrudur. Yəni, doğru cavab ki, bir dənə A variantı. Yəni, birinci variant səhv idi. Sənədin tək və yaxud da cüt səhifələrindən fərqli kolin titul yerləşdirmək. Yəni, bu o deməkdir ki, 285-ci səhifəyə başqa bir kolin titul olacaq. Yəni, başlıq olacaq bu. Başlığı görsünüz. Burada başqa olacaq. Cüt səhifədə, yəni 284-cü səhifədə başqa bir başlıq olacaq. Amma görürsünüz, bizdə hamısı eynidir. Bu necə düzətmək olar? Word-ü görürsünüz, yenə açdım Word-ü. Page layout-ü görürsünüz, page layout-ü açdıq. Burada line numbers yazılıb, ona daxil olursunuz. Burada tənzimləmələr bölməsinə girəndə, baxın, header, footer, tag və cüt. Yəni, tək və yaxud da cüt səhifələrə fərqli kolin titulların yerləşdirilməsi. Görürsünüz, ayrı-ayrı səhifələr açdı. Təkə ayrı kolin titul yazacaqsınız, cütə ayrı. Öz üçün burada bölmə açacaq yuxarıda. Və sonlarını inəyəcəksiniz, yazacaqsınız, gedəcək. Hər hansısa bir işdə kimisə köməyinə çatır. Belə, biz amma görürsünüz, hamısı eynidir. İndi bildiyi hardadır, bildik. Yadınızdan çıxarmayın bunu. Çünki kolin titul sözünü görən kimi tələbə insert götürür ki, ondan istifadə olun. Düz əslində, insertdədir header footerumuz. Amma buradan dəyişə bilmirik onu. Ha, daxil ol, heç bir əmrin içində yoxdur ki, tək və yaxud da cütə hər hansısa bir kolin titul yerləşdir. O ancaq page layoutdadır, yəni səhifə düzənlədir, səhifəni düzəldirik deyə. Biraz çətin suallardan biri idi, bilmiş olduq. Link tabından istifadə olunur. Ha, tab soruşur deyə page layout götürək geçsin, 27-dir. Sonra 21, axır ki, sona çatırıq. Bilirəm, video uzun olduqca ürəyiniz sıxılır, amma məcburuq. WordPad proqramına hansılar aiddir? Genişlənməsi TXT-dir, genişlənməsi RTF-dir. TXT notepadin genişlənməsidir, amma RTF WordPadin genişlənməsidir.
Bunu bildik. Mətni formatlaşdırır təbii ki, mətn redaktoru. Cədvəl yaradır, yalan deyir. Web səhifə ilə əlaqə yaradır. Yəni əlaqə nə daxı? Çox mənasız bir şeydir. 21-də 5 getdi. Mətni redakt edir, bəli, mətn proqramıdır. Formatlaşdırır, redakt edir, hər kəs düzdür. Yəni 2, 3, 6. Ürək rahatlığı ilə seçə bilərsiniz. Və bu seçim tipi suallar son ildə çox məşhurdur. Ona görə diqqətli olun. Hər şeyi konkret bilməlisiniz ki, cavabı rahat çəkilirsiniz siz. Gəldik 22-nin üzərinə. Biraz vaxtımız itəcək bunun üzərində, amma izah eləyək. Çox maraqlı suallardan biridir. Sonra keçəcəm 23-ə. Bilirəm bəhbəhlə gözləyirsiniz, bir çoxumuzun səhvidir. Amma gözləyin. 22-yə baxmalıyıq. Deyir, informasiya 60% sıxıldıqdan sonra şəbəkə ilə ötürülür. Aha. Yəni bu o deməkdir ki, Kənan müəllim bir video çəkir. Həmin videonu ərinir internetə yükləsin, çünki həcmi çox böyükdür. Nə edir? Onu atır inşuta, biraz həcmini azaldır. Azaldandan sonra yükləyir qrupa. Təbii ki, bunu Kənan müəllim eləmir, o qədər ərincəkdir ki, elə birbaşa o böyük bir videonu yükləyir hər bir qrupa. Oldu mu? İndi bizə deyir ki, o videonun həcmini sıx, yəni azalt. Həqiqətən, yəni kursda olan müəllimlərimizdən də eləyənlər var. Deyək ki, video çəkir, həcmi olur 4 GB. Həcmini azaldılar ki, daha rahat necə deyim, daha rahat yükləyə bilsinlər, internetdən göndərə bilsinlər. Biz də onu deyirik, informasiya 60% çıxdıqdan sonra şəbəkə ilə ötürülür. Bunu başa düşdünüz bura qədər olan cümləni. İndi faylımız verib deyib 600 kilobaytlıq informasiya çıxdıqdan sonra. Hələ ki sıxmamışıq. Yəni bir müəllimdir, video çəkib olub həcmi 600 kilobayt. Onu sıxmaq istəyir. Amma nə qədər sıxacaq? 60%. O zaman biz 600 kilobaytlığı 60% sıxaq. Sıxmaq həcminin azalması deməkdir. Yəni birbaşa 600-ün %40-ını da tapa bilərsiniz. Və yaxud da 600-ün %60-ını tapıb sonra da ümumi həcmdən çıxa bilərsiniz. Bundan bu getdi qaldı 6. Cavab elədi 360. Sıxanda deməli nəymiş, nə qədər sıxılırmış? 360. O zaman 600-dən də 360 çıxırsınız. Tapırsınız ki, faylımızın həcmi nə qədər qalır? 240. Bu hissəsini inşallah ki, başa düşdünüz. Çünki sırf sadə riyazi hesablamadır. 240. Deyir, sıxıldıqdan sonra 16 kilobaytlıq faylla birlikdə. Yəni, müəllim həm bu videonu yükləyir, plus üstünə də 16 kilobaytlıq bir şəkil faylı yükləyir. Yəni, 240-ın üstünə gəlirik nəyi? 16-nı. Eləyir 256. Başa düşdükmü bunu? 256 kilobayt. Əla. Bura qədər hər şey bəsit. Deyir, faylla birlikdə 1 megabit saniyə sürət. Əla. Bunu da anlayaq. Bu nə deməkdir? Yəni, internetin sürəti. Giriş bir test yazısınız. İnternetə çıxır. 1 var. İnternetin öz sürəti. Yəni, məsusun, 50-disə 50 yazacaq. Nə bilim, 70-disə 70 yazacaq. 2-disə 2 yazacaq. Məsusun, bizdə evdə 2-dir. Atıram. Həmən şeylə video yükləyə bilməm. Çünki saatlarımı alır. Amma kursda deyək ki, 60-dir, 70-dir. Hə, mən evdə o 2 saada yüklədiyim videonu burada nə edəcəm? Təbii ki, 1 dəqiqəyə, 2 dəqiqəyə yükləyəcəm. O qədər fərq eləyir. Bu da deməkdir. Yəni, 1 saniyə ərzində 1 megabit yükləyir. O zaman bir tənasüb quraq. Yazaq ki, 1 saniyə ərzində, 1 saniyə ərzində mən internetə 1 megabit yükləyə bilirəm. İndi deyir ki, bu 256 kilobayt bəs neçə saniyə yükləyə bilərsən? O zaman burada yazırıq 256 kilobayt. 256 kilobayt. Hə, indi bunda neçə saniyə oturur? Təbii ki, bilmədiyimiz üçün yazırıq x saniyə. İndi tənasübü həll eləmək üçün hər ikisi eyni ölçü vahidində olmalıdır. 1 megabit, 1 kilobayt qalmamalıdır. Nə edəməliyəm? İkisini eyni ölçü vahidinə gətirəm. O zaman eyni ölçü vahidinə gətirəsi olsam, megabiti kilobayta gətirməyə çalışın. Alınmasa başqa cür eləyin. Yəni kilobaytı megabitə gətirərsiniz. Fərqi yoxdur. O zaman yazıram 1 megabit neçə kilobaytdır? Görək neçə kilobaytdır. Bunda yəni hər bir müəllim sizə izah eləyib. İzahlar da var. Rahat şəkildə bilirik ki, ilk ölçü vahidindən ilk ölçü vahidinə keçirik. Son ölçü vahidlərindən də son ölçü vahidlərinə keçirik. Yəni sxemimiz bu formadadır. Başqa hər hansısa bir həll qaydası var, amma uzundur. Ən yaxşısı, ən qısası budur. İndi megabayt, buna megabayt kimi baxırıq. Megabayt kimi baxırıq, buna da kilobayt kimi baxırıq. Megabaytdan kilobayta keçən zaman biz nə edirdik? Bizə verilən ifadəni vururduq 2 üstündə 10-a. Böyükdən kiçiyə keçən zaman 2 üstündə 10-a vururduq. Bəs bitdən bayta keçən zaman nə edirdik? Bizə verilmiş ədədi təbii ki, bölürdük 2 üstündə 3-ə. O zaman 2 üstündə 10, 2 üstündə 3-ə böləndə qalır nə? 2 üstündə 7, 2 üstündə 7 kilobayt. Yəni 128 kilobayt. Düzdür? Əla, bunu da yazdıq. İndi tənasübümüzü yeniləyək. 1 saniyə ərzində 128 çıbı ötürürsə,
Yani 1 saniye ərzində 128 kilobaytı yükləyə bilirik. O zaman 256 kilobaytını 2 saniyəyə yükləyə bilərik biz. Bunu da yazırıq x. X'imizi buradan tapsaq, x'imiz olacaq 2 saniyə. Yəni bu boyutda nəhəng görünən misalın doğru cavabı olur 2. Anladık mı? İnşallah ki izahı başa düşdünüz. O zaman 23 üçün sadəcə biz ikili say sistemi rəqəmlərini təkrarlamalıyıq. İkili say sistemi rəqəmləri hansılardır ay tələbələr? 0 ilə 1. Düzdür. O zaman 0 ilə 1 isə bura baxın. Burada A yazıb, B yazıb, B yazıb. A yazıb, B yazıb, B yazıb. Buradakı A, B hansı say sistemindədir? İkilik. İkili say sistemindədir isə A ilə B-yə 0 və 1-dən başqa nəsə deyə bilərəm? Və yaxud da 1 0-dan başqa nəsə deyə bilərəm? Yox. 3 deyə bilmərik, 4 deyə bilmərik. Çünki ikili say sistemində doğru olmaz. O zaman A-ya biz indi 0 deyə bilərik yoxsa 1? Siz hardasa 0 1 1 deyə bir ədəd görmüsünüzmü? Yəni bu formada deyilərsən 0 1 1-ci yerdə oturmusan? Yox. Deyilər ki 11-ci yerdə oturmusan. Yəni 0 1 deyə rəqəm yoxdur, 1 var. Oldu mu? O zaman deməli rəqəmimiz, bizim ədədimiz 0 ilə başlamırsa, nə ilə başlaya bilər? 1 ilə başlaya bilər. O zaman A-ya 1 deyərəm, B-yə nə deyərəm? 0 deyərəm. A-nı soruşurdu, A-mızın da qiyməti olur nə? 1. Demin ki informatika məntiq, informatikada məntiq yoxdur, yox. İnformatikada məntiqdə olduğundan daha artıq məntiq var. Belə deyə bilərəm. Elə suallar salarlar ki, belə ağzınız açıq qala bilər. Deməli burada doğru cavabımız nə oldu? Təbii ki oldu 1. Maraqlı suallardan biri idi. Aşağıdakılardan hansı tətbiqi proqram deyil? Tətbiqi proqram deyil. Misal, bu C++ nə idi? Proqramlaşdırma dili idi. BIOS, sistem proqram təminatında test etmə proqramı kimi gedir. O, deyillər seçək, onu seçək. AmiPro, TeamWriter, Lexicon, MS Word, MultiEdit, TeamWriter, bu tipli proqramların hamısı mətn redaktoru idi, yəni tətbiq idi. Oxford nə idi bizdə? Lüğət idi, tətbiq idi. 1C, Smart, Uyum, Logo, Günəş, təbii ki, tətbiq idi, mühasibatdır. Framework, frameworklarda integrallaşmış paketlərin içində yerləşirdi, tətbiq idi. Cavabımız olur nə? 4 ilə 5. Yəni 24-də doğru cavab oldu, 4 ilə 5. Sonra 25. Şəkildə göstərilən əmrlərdən neçəsində eyni adlı yalnız kontekst menyu əlavə tab açılır. Bunu da video zahların hər hansısa birində zahir eləmişdim. Demişdim ki, bax, pixeldir, clipartdır, shapesdir, bir də screenshotdur. Bunlarda açılır bizdən nə? Format. Format. Bir saniyə. Aha, burada da format, burada da format. Oldu mu? Bunda isə açılır dizayndan format. Yəni, iki dənəsi var. Amma bunda design, layout, format. Yadınızda saxlayın, hər hansısa bir üsulla. Video zahlarımızın birində də var idi. İndi deyirəm, hətta əzbərliyin geçsin. Format hamısında var, o heç. Smart Art'da bir dənə design də var. Amma chartda design ilə layout da var. Oldu mu? Belə. Bizə nə deyir? Deyir, şəkildə göstərən əmrlərdən neçəsində eyni adlı yalnız kontekst menyu. Yalnız eyni adlı kontekst menyu əlavə tapasın. Hamısında eyni olsun yəni. Deyə bilmərəm, ha, artıq burada Smart Art ilə chartdır. Çünki onlarda fərqli başqa bir şeylər də var. O zaman biz bunları götürə bilərik. Cəmi olur nə? 4 dənə. Belə. 25-ində doğru cavab oldu. 4. Bu da oldu bizim model nömrə 1-imizin izahı. İnşallah ki, davamlı şəkildə model nömrə 2, 3, 4 və 12-ə qədər hamısı izah olunacaq. Siz bunu işlədikdən sonra, yəni həllinə baxdıqdan sonra vaxt itirmədən başlayın model 2-ni yazmağa, həvəssiz şəkildə yazın. Çünki görürsünüz, yəni bildiyiniz şeylərdir, fərqli bir şeylər yoxdur. Model 2-ni yazın, inşallah ki, ondan sonra da model 2-nin izahına baxmış olacaqsınız. Qeyd edirəm, hər hansısa bir sualda çətinliyiniz, başa düşmədiyiniz birisi olacaqsa, təbii ki, rəy bölümünə yazırsınız. Mən onu sizə yenidən izah edirəm. Sağ olun, növbəti videolara qədər.